Dünya şöhrétli Azərbaycan müğənnisi, mahnıları az qala himnə çevrilən Müslüm Maqamayevun bu gün doğum günüdür. Bu gün onun 72 yaşı tamam olur. Ölümündən sonra artıq ənənəyə çevrildiyi kimi bu dəfə də Müslüm Maqamayevun ad günü doğma şəhəri Bakıda nəzarı başında qeyd edildi. <Sessizlik> 66 yaşının tamamına 2 ay 9 gün qalmış vəfat edən Müslüm Maqamayev və bəxtəvər taley qismət olmuşdu. Bəstəkər Müslüm Maqamayevin nəvəsi, nadir bariton sahibi, 19 yaşından etsə də səhnələrini bircə bircəzəb edən, artıq 31 yaşında SSRi xalq artistidir ilk u 1962-ci ildə Helsinki festivalında qazanıldı. Bir neçə ay sonra isə onu Moskvada keçirilən Azərbaycan ifaçılarının konsertində kəşf etdilər. 1963-cü ildə Moskva Konservatoriyasında anlaşlaq toplayan Müslüm Maqamayev klassik mahnılardan estrada mahnılarına çox tez keçdi. Gənc müğənninin nadir səsi, qeyri-adi istedadı ilə Azərbaycanın musiqi ictimaiyyətinin diqqətini özünə cəlb etmişdi. Altı yüzdən çox mahnının ifaçısı, onlarla mahnının və Cünon Musluisin məllifi Müsni Məqamovun yazılıq fəaliyyəti Moskva şəhərlə bağlı olsa da, onun Azərbaycan mahnısı bütün dünyada min kimi səslənir. Dünya səhətli musiqiçinin yaxınları onun 72 yaşını evində deyil, Fəxri küçədə qeyd etdilər. Müğənnis sevənlər onun məzarının önünə gül dəstələri qoydular. Bəstəkarın həyat yoldaşı Tamara Sinyavskaya bu barədə xatirələrini bölüşdü. Akademik Çilarəyev buyurur, "По нему можно узнать. İnsan <laughs> mağno oxuyarkən onun xarakteri və intellekti haqqında fikri yütmək çox asandır. Belə bir o mahnı vasitəsi ilə bu barədə məlumat verir. Müslüm də belə insanlardan idi. O çox yaxşı bir insandır. Üsnüm Əgəli 1980-ci il oktyabrın 25-də ürək çatışmazlığından Moskva şəhərində dünyasını dəyib. Qruz vəsaitinə uyğun olaraq Bakıda, atası Müslim Əgəliyevində uyudduğu 1-ci Fəxr xiyabanında dəfn olunur.